Hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində 142 nömrəli marşrutun dayanacağına yaxın iki otaqlı, əla təmirli həyət evini təqdim edirik. Dəyərli izləyicilər, evin də qiyməti çox sərfəli bir qiymətdir. Videomuzun irəliləyən dəqiqələrində evin qiymətini sizin nəzərinizə çatdıracağıq. Ən əsas odur, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Gördüyünüz kimi evin zirzəmisinin giriş hissəsi burdandır. Dəyərli izləyicilər, həyətinə bir maşın rahat şəkildə yerləşir. Evin deməli, dəyərli izləyicilər, suyu, işığı, kanalizasiya sistemi qoşulubdur və evin gördüyünüz kimi 5 daş kürsüsü var. Qoşa daşla tikilibdir. Qiyməti isə 42 min manatdır. Çox sərfəli bir qiymətdir. Bazar qiymətindən qat-qat aşağı bir qiymətədir, dəyərli izləyicilər, və girişin sol hissəsində burada hamam otağı yerləşir. Baxın, belə bir hamam otağı var. Döşəmə isti poldur və bu hissədə mətbəxdir. Ölçüsünə qədər görə deməli, dəyərli izləyicilər, qiyməti çox sərfəlidir. Həqiqətən çox sərfəli bir qiymətədir. 42 min manata iki otaqlı, kupçalı həyət evi. Və burada isə yataq otağıdır. Baxın, belə bir yataq otağı da burada yerləşir, dəyərli izləyicilər. Gördüyünüz kimi otağın da ölçüsü kifayət qədər genişdir. Real alıcı olsa qiymətdə də endirim olacaq, hörmətli izləyicilər, və bu isə qonaq otağıdır. Baxın, belə bir qonaq otağı var. Tam kupçalı bir evdir. İstəsəz ipotekalara da almaq mümkündür. Telefon nömrəmizi də xatırladaq: 070 560 48 40. İzlədiyiniz üçün təşəkkür edirik.